baş hekim yazdı ki bu nefes abi mi bu insan buna pes etmiş. Vey mi ya? Ma vey mi ya pes ma diye ya da tutuyor. Baş hekimle meyit hekimle. Koymaya bak kalmışam ya kuyumana. Kanalımıza müraciət edən Bərdə rayon sakini Eyvaz Abbasov bildirir ki, ürək xəstəsidir. Əlavə edir ki, uzun müddət ürəyindən müalicə alıb. Buna görə də çalışa bilmir. Qeyd edir ki, vəziyyəti ilə əlaqədar təqaüd almaq üçün müraciət edib. Bir çox həkim onun təqaüd almaq üçün durumunun uyğun olduğunu desə də, Bərdə rayon poliklinikasının rəhbəri və rayon mərkəzi xəstəxanasının baş həkimi ondan pul istəyərək lazım olan sənədə imza çəkməyiblər. 2 idi ki, ürək xəstəlik duymuşam, infarkt keçmişəm, damarımın 4-5 tanəsi işləmir. Mən banisada yatmışam, mənim həkimim Səməd həkim oldu. Mən demişəm... Bakıda banisada yatmışsın? Bakıda yatmışam, Bakıda yefi yoxlanıb gəlmişəm. 5 nömrə məktəbin, 5 nömrə banisanın yanında ürək banisada. Məni göndərəm, mənim həkim dedi, get bir də kağız yazı, sən işləyir, mən düzəlcəyim. Getdim, kağızla gətdim, elədim, hamısını işləyim, vermişəm, mənim həkimə deyil düzəltməyəm. Mənim həkim kimdir? Bərdə rayonu patikan müdürü. Mən baş həkimə nə deyirlər? Baş həkimə də getmişəm, qardaş. Baş həkimə də baş həkimə də getmişəm. Maddi vəki çıxıbdı. Mən sövüb qavuyam. Baş həkim sizi sövüb. Baş həkim maddi sat tutu soxdu bizə çıx get buyda. Niyə? 2 dənə misiya çağırdı ki, bunu tutu soxsa misiya deyir ki, bunu prapu yoxdur. Mən bunu necə çıxıb? Niyə? Sizə niyə qarşı elə qərar? Pulum yoxdur. Qadana pulum yoxdur ona görə. Məndən gec gələnlər hamısı keçibdi. Hamısının puyunu aya keçir, mənim puyum yoxdur, qardaş, bana baxan yoxdur. 2 idi mən ürək xəstəyəm, xahiş edirəm. Bax, bax, həkimi, bəy də həkimi, hamısı yazıb xəstəyəm, bu ikisi mənə keçməyik. 3 ay, 4 ay keçdi, 30 manatı meyit həkimdən aydım, mənə depo yoradı. Sessiyasına dedi ki, o depo nömrəsini yazmayın, Zərfə Əliyevadana bahisənin tay təbində. Aydım, 30 manatı aydım, yox, puyu edim, getdim, gəldim, vayət, depo deyir ki, sənin yanına göndərəm, Baxdım yazılmıyız, o buymurdu yana, göndərməyib, mən nağayım, təhsildən qalmışam, xəstə adamam, heç kim bağmıyım mənim sözümə bəydələ, məhkəməsə, icabası dedi, mənim gücüm çatmıyor ona, get tutu soğdu şahin, vidadı məyim, dedi gücüm çatmıyor. Deyir, mənim baş həkimi gözüm çatmıyor. Baş həkimi, yox, meyit həkim, əsas meyit həkimdir. Baş həkimi, adəyə get, vuy, o vuymur, patikam müdür, meyit həkim, deyir, vuymuyam, mən nağayım, qalq, işləməyəm, uşağım deyir, çaydır. Əskəriyə göğəsədim, getdi, 2 aydır. Gəlib də oğlu. 110 manat pensiya ayı. Onun puyuna duranıyam. Oğlun 110 manat pensiyası mı olur? 110 manat pensiyası, bu ayı 2 aydır. Hökumət bir gəlbsiz bıraktı, 2 aydır, burada əskəriyə olmaz. 110 manat puyuna ayıb, onunla duranıyam. Mənim puyum yoxdur, 2 aydır ayıb. Puy verənlərin hamısı keçir, mən keçməyir. Bax, bəyə, qaymışa bəyə. Gedəm, meytək, maddəyə yada çıxıya. Gəlmə buya. Bax, məni qavayım, meytək, mən ağayım. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticəsinin olmadığını bildirir. Qoya qoya demişəm, icra başına dedim, dedim mənim meyit həkimə gücüm çatmıyor. Heyvan Əliyevin mətubu gəldi, baxan olmadı, baxan olmadı. Deyir, Sahiyyə Nazirinin mətubu edilir, gətir meyit həkimə dedim, Sahiyyə Nazirinin mətubu, onun meyvanı xanım yoxdur. Dedi ki, mənim gücüm çatmıyor. Madədə patuya ziviyə, madədə Sahiyyə Nazirinin mətubu edilir, bısa gətsin buraya şu an. Baş həkim sənə dedi ki... Baş həkim madədə sən tutu soxdur, meyit həkimdən dəfə ilə mənə qalqdı oradan, deyir Yazıb ki, Eyvaz, bunu apar baş həkimə ver, mən də apardım baş həkimə verdim, mənə görədim meyit həkim istəyir. Meyit həkim dedi, bu mətunun içində bir şey var, dedim, yox, konfetti də, bu mətunun içində nə olacaq, yazıb ki, Eyvaz, işlə bax. O da dedi, yox, apar tuyan zivixanaya, bax bu mətunu bana. Bu mətunu da mən götürüm, yazıb zivixanaya tuyamam, dedim, hökumətimizin mətunu, bunu niyə zivixanaya gördüm? Deməli ki, onun üstündə Azərbaycan gerbi var. Dedim, dedi, apar tuyan zivixanaya, bax meyit həkim. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona təqaüd verilməsi üçün yardım edilməsini xahiş edir. İndi deyəm, xahiş edəm, nə oya, mənə köməyə, yoldaş prezident, Heyriyam Əliyev, mənə köməyə, naziyə, mənə da köməyə, sahə naziyə, mənə əməliyyət deyil, mənə köməyə, pensiya çıxım, evin atajından öyəm, çöyə tapayım ki, mənə.